İndi isə daha ətraflı. Gənclər və İdman Nazirliyində İranın Kirmanşah şəhərində keçirilən Dünya Kubokunda 3-cü yer tutan sərbəst güləş üzrə Azərbaycan milli komandasının üzvləri ilə görüş təşkil olunub. Nazirlik və federasiyanın rəsmiləri, baş məşqçi, habelə idmançılar yarışla bağlı təəssüratlarını bölüşüblər. Xəbər verdiyimiz kimi İran İslam Respublikasının Kirmanşah şəhərində keçirilən sərbəst güləş üzrə Dünya Kubok yarışlarında bürünc medal qazanan yığma komandamızın üzvləri vətənə qayıdıblar. Bununla bağlı Gənclər və İdman Nazirliyində millinin üzvləri və jurnalistlər arasında görüş keçilib. Tədbirdə Gənclər və İdman Nazirliyinin şöbə müdiri Fərid Mansurov, Azərbaycan Güləş Federasiyasının vitse-prezidenti Namiq Abdullayev, yığmanın baş məşqçisi Firdovsi Umudov və güləşçilər iştirak ediblər. Gənclər və İdman Nazirliyinin şöbə müdiri Fərid Mansurov 4-cü İslam Həmrəyli oyunları və Avropa Çempionatı kimi mötəbər yarışlardan söhbət açaraq deyib ki, qarşıda komandanı ciddi sınaqlar gözləyir. Nazirlik rəsmisi bu dəfə də ölkəmizin bu sınaqlardan uğurla çıxacağına və böyük hədəflərə nail olacağına inandığını qeyd edib. Azərbaycan Güləş Federasiyasının vitse-prezidenti Namiq Abdullayev söyləyib ki, qarşıya qoyulan məqsədlərdən biri 2020-ci ildə Tokyoda keçiriləcək yay olimpiya oyunlarına ehtiyat qüvvənin formalaşdırılmasıdır. Bu məqsədlə təcrübəli güləşçilərimizlə yanaşı Mahir Əmirəslanov, Əli Rəhimzadə, Məhəmməd Müslümov, David Suniçxanov, Murad Süleymanov, Nur Məhəmməd Hacıyev, Aslanbek Alborov kimi gənc güləşçilərimizə də yer verilmişdi. Millinin baş məşqçisi Firdovsi Umudov media nümayəndələrinin suallarını cavablandırıb və qazanılan uğurun ilk növbədə dövlətimizin qələbəsi olduğunu bildirib. O qeyd edib ki, güləşçilərimiz sona qədər mübarizə aparıblar və möhtəşəm qələbə qazanıblar. Heyətdə əsasən gənc və təcrübəsi az olan güləşçilərə yer verdiklərini bildirən baş məşqçi komandanın hər bir üzvünün əzmkarlıq nümayiş etdirdiyini xüsusi qeyd edib. Çıxış edən güləşçilər məşqçilər korpusunun etimadını doğrultduqlarından şad olduqlarını və mayda Bakıda keçiriləcək 4-cü İslam Həmrəyli oyunlarında daha parlaq qələbələr qazanacaqlarına inandıqlarını söyləyiblər. Qeyd edək ki, sərbəst güləş üzrə Azərbaycan millisi İranın Kirmanşah şəhərində keçirilən Dünya Kubokunda 3-cü yeri tutub. Qrup mərhələsində təmsilçilərimiz güclü Rusiya yığmasına qalib gəliblər. Turnirdə 1-ci yeri İran, 2-ci yeri isə Amerika Birləşmiş Ştatlarının idmançıları layiq görülüblər.